Keçem. Məqsədin nədir, ha? Burax, neynirsən? Deməli, Nərgiz sənə rəfiq gəlməmiş, ha? Bilirdi. Bilərəkdən bura gəlmişsən, ha? Heç nəyi bilmirdim. Heç sənə xəbərim yox idi. Bəs onda niyə bayaqdan oturmuşsan orada? Görürsən ki, vəziyyət başqadır. Niyə bir bəhanə gətirib çölə çıxmırsan? Sən nə üzlə çıxmışsan, qarşıma, ha? Nə danışırsan? Nədir? Qorxursan təzə ailən dağılar, ha? Yoxsa atan evdən qovar, ha? Gülçin, heç nəyi dəyişə bilmərik. Başa düşürsən məni. Düzdür. İstəməzdim bütün bunları sənə yaşadım, amma oldu. Bundan sonra sən də, mən də öz həyatımızı yaşamalıyıq. Bizi birləşdirən bircə qızımız da, o da mənim yanımdadır. Öz həyatımız, hə? Hansı həyatdan danışırsan? Məhv eləmsən, mənim həyatımı. Bədbəxt eləmsən, sən məni. Bugündən sonra öz sən də səni bağışlamayacağım. Deməli, Nərgizlə evləndin, hə? Deməli, Nərgiz məndən gözəldir, hə? Hər şeyi Nərgizə qurban elədin. Bütün ailəvi məhv elədin. Atanın xəstəliyi də, ev də, hamısı bəhanə idi. Bəlkə də Nərgizi çoxdan sevirmişsən. Elə buna görə də uzun illərdə mənlə nikaha girmədin. Sən nə danışırsan, Gülçin, elə şey yoxdur. Sənə dəfələrlə hər şeyi başa salmışam. Atamla münasibətim düzəlsin deyə razı oldum. Yoxsa mən bura tamam başqa fikirlərlə gəlmişdim. Heç də mən istəyən kim olmadı. Bəsdir sən Allah. Nə özünü alçaldırsan. Mən sənin artıq yalanlarına qulaq asmayacağım. Düşündün ki, Gülçündə də yenə yalan danışacağım, bəhanələr uyduracağım. Yenə inandıracağım. Amma yox, Gülçün artıq o saf Gülçün deyil. Sən mənə elədiklərini heç vaxt unutmayacağım. Sən ölsən də səni bağışlamayacağım. Sən mənim üçün həmişəlik öldün.